ABŞ ve Rusya prezidentlerinin gözlənilən görüşü Bakıda baş tuta bilər. Bu barədə Politico nəşri məlumat verib. Keçmiş ABŞ rəsmiləri nəşri açıqlamalarında nəzərdə tutulan görüşün Çexiya, İslandiya, Sloveniya veya Azərbaycanın paytaxtında baş tuta biləcəyini bildiriblər. Əvvəllər mediada bir sıra Avropa dövlətlərinin səlahiyyətlilərinin sammitin keçirilməsini təkliflər səslənmişdi. Politico bunların arasında bu cür görüşlərə ev sahibliyi etməyə açılmış 3 ölkə olduğunu bildirib. İsveçrə, Finlandiya, Avstriya. Qəzet yazır ki, bu ölkələr ümumilikdə bu cür görüşlər üçün bir tərəf yer hesab olunur. Bu seçimlər arasından Finlandiyanın paytaxtı ən az ehtimal olunandır. Belə ki, Rusiya lideri burada keçmiş ABŞ prezidenti Donald Trump'la görüşüb. Məqalədə qeyd olunub ki, Praga, Lyubliana ve Bakı mütəxəssislərə görə potensial namizədlər sırasındadır. Xatırladaq ki, Rusiya liderinin mətbuat katibi Dmitri Peskov Putin'le Biden arasında görüşün yay ayında baş tutacağının planlaşdırıldığını açıqlasa da bildirib ki, dəqiq tarix ve ölkə hələ də müəyyənləşdirilməyib.